Bəlbəl Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərindən sonra ölkədə istimai siyasi vəziyyəti necə dəyərləndirirsiniz? Ölkədə növbəti, bilirsiniz ki, növbədən kənar prezident seçkiləri keçirildi. Təbii ki, mən bu seçkiləri dırnaq içərisində deyirəm, bu seçki deyildi. Seçkiyə oxşar bir tamaşa idi və növbət dəfə, belə deyək ki, Azərbaycanda hakimiyyət qəsb olundu. Təbii ki, bu siyasətə uyğun olaraq ölkə daxilində analoji xətt davam etməkdədir. Yəni, xalq arasında dayağı olmayan hakimiyyət öz mövcudluğunu qorumaq üçün zora əl atır, repressiyalar əl atır, insanları şərləyib, həbs edir və həbs etdiyi insanlara işgəncə verməklə məşğuldur. O baxımdan mən ölkədə prezident seçkilərindən sonra hər hansı bir pozitiv bir şey görmürəm. Bəzi gözləntilərin əleyhinə olaraq. Amma onun fərqindəyik ki, ölkədə repressiyalar, həbslər, iqtisadi tənəzzül, sosial-iqtisadi vəziyyətin pisləşməsi davam etməkdədir. Azərbaycanda xeyli siyasi məhbuslar var, onların hazırda vəziyyəti, onların hüquqlarının müdafiəsi, onun aparılan işlərə bağlı zəhmətlərimizdən olmaqdır. Bilirsiniz ki, bu yaxınlarda Amerika Dövlət Departamentinin açıqladığı hesabatın Azərbaycanla bağlı bölümündə qeyd olunmuşdur ki, 5 nəfər azadlığa çıxsa da hal-hazırda Azərbaycan həbsxanalarında 156 siyasi məhbusun olduğu bildirilir. Təbii ki, bu rəqəm belə deyək ki, bizim elan etdiyimiz, hazırladığımız siyahıya uyğun rəqəmdir. Eyni zamanda mən düşünürəm ki, Azərbaycanda olan siyasi məhbusların sayı bundan qat-qat çoxdur. Yəni ancaq biz topladığımız məlumatlardır və Azərbaycan siyasi məhbusların sayına görə Avropanın lider ölkələrindən biridir. Çox təəssüflər bunu qeyd etmək lazımdır. Artıq beynəlxalq təşkilatlar da yəni bunu etiraf edirlər. Çox təəssüflər olsun ki, çox az sayda insanlar azadlığa çıxır. Özü də onlar bilə deyək ki, haqq etdiyi azadlığı bəraətlə deyil, müəyyən şərti cəzalarla və digər formalarda alır. O cümlədən bu yaxınlarda 2 nəfər azadlığa çıxdı, bilirsiniz ki, jurnalist dostlarımızdan Əziz Orucov və Cavid Şəliyev azadlığa çıxdı. Amma hakimiyyət dərhal onların yerini doldurmağa çalışır. Və eyni zamanda 28 mayda gözlənilən Cümhuriyyətin 100 illiyi ilə bağlı hər hansı bir əhv və amnistiya aktında qabaqlayaraq, bu sahədə çox operativ işləyərək, artıq belə deyək ki, indidən bu həbslərə rəvac verir və bilirsiniz ki, bu yaxınlarda öncə Şamxal Eyvazov dini kəsimi təmsil edən bir tələbə həbs olundu və bunun ardınca isə Orxan Baxışlı, AXJP-nin iki fəalı, Orxan Baxışlı və Seyid Mirfeyzullah bəy deməli həbs olunub. Bizdə olan məlumata görə hər iki şəxsə narkotika ittihamı irəli sürülüb və onun haqqında məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Yəni bu repressiyalar, həbslər davam edir. Təbii ki, biz bunu pisləyirik və hesab edirik ki, bu repressiyalar həmin insanların ictimai siyasi fəaliyyətinə görədir. Cəmiyyəti qorxutmaq və susturmaq məqsədini atılmış addımdır. Amma bütün bunlara baxmayaraq biz də öz fəaliyyətimizi davam etdiririk. Onların günahsız olduğunu, eyni zamanda həbsdə olan bütün siyasi məhbusların qısa bir zamanda azadlığa çıxmasını tələb edirik. Oktyabr, təşəkkür edirəm, sağ olun. Sizə sağ olun, diqqətinizə görə təşəkkür edirəm.